Salam değerli izleyiciler, hoş gördük sizleri, değerli Səngər TV izleyicileri. Doğrusu, valla ben bir növ sizə təşəkkürümü buradan bildirirəm ki, oxuculara, daha doğrusu izleyicilere, tamaşaçılara ki, 3 ay heç yoxdur bu kanal açılıbdır. O kadar bizə zəylər, təşəkkürlər, suallar yağdırırlar ki, mən sadəcə olaraq heyran qalıram. Əlbəttə bizim uğurumuz tamaşaçının bizə olan inamı və tamaşaçının bizə olan rəğbətindən bu qaynaqlanır. Mən bunu belə dəyərləndirirəm. Mən hər birinizə təşəkkürümü bildirirəm və həmişə də sizdən xahiş edirəm ki, verilişlərimizi bəyənin, paylaşın, qoy çox insanlar baxsın, hali olsun ki, bəs belə bir kanal var, belə bir mövzular var. Əsas bizim mövzularımız hərbi vətənpərvərlik mövzuları. Və dəyərli tamaşaçılar, mənə daha doğrusu bizim Səngər TV-nin efirinə zəng vururlar. Mən buradan elan edirəm 077-739-48-48 və bizim e-mail adresinə bəzi suallar yazırlar. Hansısa mövzuların gündəmdə saxlanması və o mövzulara toxunmaqla bağlı bizdən xahişlər olunur. İndi biz də çalışacağıq ki, mütəmadi olaraq həmən mövzulara uyğun hansısa bir müsahibi çağıraq və tribunamızda sizin bizə ünvanladığınız sualları o şəxslərə deyək və cavablandıraq. Əlbəttə, kimin hansı sualı varsa, istər ordu ilə, siyasətlə, hər hansı bir mövzu ilə olarsa, biz bu sualları cavablandırmağa çalışacağıq. Təkcə Səngər TV bu demək deyil, biz Səngər ordudan bəhs edir. Əlbəttə bizim siyasətimizin də səngəri var, ideologiyamızın səngəri var, dinimizin səngəri, ədəbiyyatımızın səngəri, bütün sahalarda yəni bu ad ümumiyyətlə ürəklərimizdə vətənimizin səngəri var. Bütün sahalarda. Hər bir sualınızı cavablandırmağa çalışacağıq. Nə suallarınız olarsa bizim YouTube kanalımızın özünə telefon nömrəmiz var. Ona zəng vura deyə bilərsiniz. Demək, mənə suallar verirlər, zəng vurub, dəyərli tamaşaçılar. Bir nəfər sual verir ki, xahiş edirəm Tərtər hadisələri ilə bağlı ötən verilişimizə baxıblar və yenidən bu mövzunu gündəmə gətirilməsini istəyirlər. Yeni yaradılan istintaq qrupu ilə bağlı. Və bir oxucu tamaşası sual verir. Deyir ki, bəs Aqil müəllim, sizcə Tərtər hadisələrində kim qalib gələcək? Çox maraqlı bir sual verir. Deyir, yeni yaradılmış istintaqda kim qalib gələcək? Hərbi prokurorluq, Respublika Hərbi Prokurorluğu, Müdafiə Nazirliyi, yoxsa həqiqət? Dəyərli tamaşaçılar, mən həmin belə izləyicimizin sualına bir cümlə ilə cavab verirəm ki, tam əmin ola bilərsiniz ki, Tərtər hadisələrində həqiqət qalib gələcək. Həqiqət qalib gələcək deyəndə mən nəzərdə tuturam ki, Cənab Ali Başkomandan İlham Əliyev qalib gələcək. Çünki bu istintaq birbaşa onun nəzarətinin altında gedəcək və əlbəttə Cənab Ali Başkomandan insanların narahatçılığını, cəmiyyətin narahatçılığını nəzərə alıb bu istintaq qrupunun yenidən başlanması üçün yəqin ki, məsləhət bilir və tapşırıq verir ki, bu istintaq zərgər dəqiqliyindən araşdırılsın və ona məruza ediləcək. Mən inanıram ki, Tərtər hadisələri, o işgəncələrdə əli olanlar mütləq cəzalanacaqlar. Mən bununla bağlı keçən dəfə efirdən də səsləndirdim ki, bu bütün Azərbaycan xalqını narahat edən ən ağır cinayət hadisəsidir və buradan da etiraf edirəm ki, əziz tamaşaçılar, bu məsələdə hər kəs həssas bir məsələdə, hər kəs diqqətli olmalıdır. Yəni bu bir jurnalistin, bir prokurorun, bir generalın aparıb axıra qədər çatdıracağı bir iş deyil. Yəni həqiqətən də çox yerinə düşdü ki, bu istintaq təzədən araşdırılsın və bunu apara biləcək, bütün düyünləri apara biləcək, aça biləcək. Mən etiraf edirəm ki, yeganə həqiqət bayaq dediyim, nəzərdə tutduğum yeganə güc, yeganə insan, yeganə inandığımız şəxs Cənab Ali Başkomandan İlham Əliyevdir ki, yəni bu da onun nəzarəti altında açılacaq, 100% açılacaq. Mən hətta yeni istintaq qrupu yaradılmamışdan öncə mən elan elədim ki, bu açılacaq. Amma hətta onu da mən etiraf elədim ki, Tərtər hadisələri Bermud tutsağını xatırladır. Mən burada müşahidələrim var. Yəni o hadisənin, o cinayət hadisənin üzərindən kim gedirsə, Bermud tutsağı kimi
dartır, məhv edir adamı. Mən etiraf edirəm, yəni bu barada zərər çəkmişləri biz dindirə bilərik. Yəni adı hallanan şəxslərin belə deyək də o işgəncələrdə iştirakı ilə bağlı bir çox məsələlər var ki, yəni biz tribunamızdan efir verə bilərik. Əlbəttə yalnız zərər çəkmişlərin, yəni bizim öz müdaxiləmiz olmadan zərər çəkmişlərin ifadələrini verə bilərik və biz çox arzulayardıq ki, o məsələ həllini tapsın və o işi bugünə qədər gətirib çıxardanlar var, gündəmdə saxlayanlar var, onlar böyük işlər görüblər. Amma bir məsələni də mən ötən dəfə də dedim, indi də deyirəm, amma müəyyən qüvvələr var ki, o tərtər işlərinin arasında bəzən dezinformasiyalar yayırlar. Yəni, biraz ləkələmə kampaniyası da var ki burada, amma ona qarşı da hər kəs səfərbər olmalıdır. Əgər biz istəyiriksə tərtər hadisələr açılsın, əgər biz orada o anaların, o xanımların baxırsız, mən ona baxa bilmirəm, açıq etiraf edirəm ki, əsəbləşirəm, təzyiqim qalxır, insanların nə qədər insanlara zülümlər verərlər. Yəni o ahnalası ərşə dirənən o anaların övladlarının gözü qabağında, bax görürsünüz, yəni onların həyat yoldaşlarına işgəncə veriblər, kimisinin oğluna işgəncə veriblər, o bütün orduya verilən işgəncəyə bərabərdir. Ona görə də hər kəs bunu araşdırmalıdır və mən yenə deyirəm, o sualın cavabı budur ki, həqiqətən də açılacaq tərtər hadisələri, tərtər cinayəti, hər kəsi ola bilər ki, bayaq mən dedim, Bermud tutub sağdı da. Bermud tutuba bilirsiniz də, o dəniz var, onun üstündən, o adlı Bermud tutub sağdı, onun üstündən neçə min metr hündürlükdən təyara da uçur, gəmi də gedir, aşağıda nəsə bir qüvvə var, maqnit qüvvəsi, hələ də alimlər açıqlaya bilmir ki, nədir, onu dartır. Neçənci il, 41-45-ci illərdən tutmuş, 70-ci illər, nə bilmiş, 20-30-ci illər. Yəni, ora çox, neçə min kilometr hündürlükdən gedən təyyaranın da ki, belə motoru dayanır, düşür aşağı. Yəni, mən tərtəri belə qiymətləndirəm, belə dəyərləndirəm və bir dənə o Bermuda uçub sağı olmur, belə nə olur olsun, amma onu yalnız Cənab Ali Başkomandanın nəzərat altında açacaqlar. Yəni, mən buna əminəm, bilirəm. Sonra digər bir bizim zabitlərdən zəif vurublar, ehtiyatda olan zabitlərdən bəzi sualları var. Sonra demək, dərəcələrlə bağlı mənə zəif vurublar, 3-4 ehtiyatda olan zabitlər xahiş edib ki, Aqil müəllim, çox xahiş edən Müdafiə Nazirliyindən bura mütəxəssis dəvət edib və bizə tanıdığımız zabitlər var ki, dərəcələrdən şikayətçidirlər də. Bilirsiniz ki, orduda zabitin dərəcələri var və onlar gəlir, imtihan verir, idman növü üzrə, atış üzrə və digər. Birinci, ikinci, üçüncü dərəcə olur. İndi mən bunu növbəti verilişdə görək mən kimi çağıracaq, amma mən buradan Müdafiə Nazirliyinə səslənirəm ki, çox hörmətli generalitet yuxarıda və şəxsən Kərim Vəliyevə mən buradan səslənirəm ki, yəni bizə gələn şikayətlərin içində dərəcələrin kəsilməsi ilə bağlı kifayət qədər şikayətlər var. Xahiş edək, tapşırıq verərsiniz ki, yəni şəraiti nəzərə alınsınlar. İndi ola bilər ki, müharibədən çıxmış ordudur, zabitdir. Bunun biraz psixologiyasında, bunun bir normal həyata adaptasiyasını nəzərə almaq lazımdır. Mən burada Müdafiə Nazirinin rəhbərliyinə şəxsən efirdə Səngər TV-yə gələn zəng, şikayət məktublarla əsaslanaraq deyirəm ki, yəni o dərəcələri almayın. 11, nə bilim, 12, 13-cü əmək haqqı deyirlər. İndi onu biz növbəti verilişlərimizdə bir mütəxəssis çağıracaq və yaxud da ki, hansısa bir deputat, hərbi ekspert ki, onu izah edəcək tamaşaçılara ki, bu dərəcə nə deməkdir? Dərəcə əlbəttə aldığın pula üstünə nəsələn bir faiz gəlir də. İndi dərəcə onun da bir normativləri var. O normativlər yerinə yetirilərindən sonra. Sonra o dərəcələrin əldən alınması gedir. Yəni, bu qənaət nəyə aiddir? Əgər bunu Müdafiə Nazirliyi o dərəcələri kəsmirsə, hansısa bir qurum kəsirsə, tutaq ki, Maliyyə Nazirliyi, nə bilim, digər nazirliyi bəlkə də pul ayırmırsa, onu da bilək ki, biz deyək ki, qardaş, bu Müdafiə Nazirliyinin günahı deyil. Məsələn, Maliyyə Nazirliyindən deyə bilər ki, az qənaət elin, neynirsə elin, qənaət eləyin. Amma Müdafiə Nazirliyində qənaət sözü uyğun gəlmir. Müdafiə Nazirliyində bu günləri Murovda xidmət eləyən insanlar var. Yəni, bugün
çox ağır şəraitdə olan hərbi hissələr var. İndi mən burada adlarla demirəm. Yəni şəraiti ağırdır. Çox ağırdır. Və ya da ki Laçında olsun, və ya da ki həm digər sahələrdə olsun, müharibədən təzə çıxmış ölkədir. Orada bilirsiniz ki, bəzi binalar var ki, inşa olma prosesləri gedir. Əsgər yataqxanalarıdır, təminatdır, çətindir. Yəni ən yüksək şərait olsa belə orada bir sən iqlim şəraiti var, qar var, soğuğun var, bütün bunları nəzərə almaq lazımdır. Və bilirsiniz ki, əmək haqqı əvvəl ordunun əmək haqqı müharibədən sonra kəsildi. Cənab Ali Başkomandanı ilə, fərmanı ilə yenə qalxsa da, amma əvvəlkinlə, bugünkü də müqayisədə yenə də fərq var. Yəni, bugünkü zabit aldığı maaşla nisbət götürəndə, müharibədən qabaq aldığı maaşdan 200-300 manat hələ də aşağıdır. Və mən inanıram ki, Cənab Ali Başkomandan orduya necə onun silahlanmasına dəstək verir, nəzarətindədir və zabitinin, komandanı olduğu ordunun əmək haqqısının, oradakı hərbçilərin əmək haqqısına bir də baxacaq. Mən ona əminəm. Çünki Cənab Ali Başkomandanın bütün bəyanatlarının arxasında güvəndiyi, o yumruğun arxasında onun qurduğu ordunun gücü, onun aldığı silahların gücü dayanır. Əlbəttə ki, və biz o gücü gördük bu 44 günlük müharibə vaxtında. Demək, dəyərli tamaşaçılar, yəni suallar verilir və yaxud da ki, bu yaxınlarda bizim bir 25 il xidmətdə olan rütbəsi gizirdi, BMP tank üzrə xidmətdə olubdur, aprel əməliyyatlarının iştirakçısıdır. Düzdür, indi məsələ mənə deyirlər adımı demə, tanıdığımız adamdır. Məsələn, bu mənə bir neçə gün bundan qabaq zəyv vurub ki, zabitlərin evlə təmin olunması ilə bağlı xahiş edirəm, bir deputata, bir ekspertə müraciət eləsiniz. Mən müraciət eləmişəm, biz keçən həftə çox hörmətli deputatımız Fazil Qəzənfaroğlu bizdə ədəbiyyat söhbətlərində verilişində idi. Mən ona dedim, dedim ki, bəs Fazil müəllim, hətta orduda, yəni həqiqətən də Fazil Mustafanın orduda böyük bir nüfuzu var. O vaxt o torpaq təbədə xidmət edib, zabit kimi. Yəni, o vaxtdan onu tanıyırlar və mənim xatirimdədir, o ordudan tərxisi olandan sonra mən getdim oraya. Mənə həmişə zabitlər deyir ki, yəni bizim gələcəkdə hüquqlarımızı müdafiə edə bilən bir deputatımız var. Yəni, mən Fazil bəyə müraciət elədim. Dedi, sən danış, elə suallar sənə gəlsin. Yəni, zabitləri, hərbçiləri maraqlandıran nə suallar varsa, mən onlara cavab verə bilərəm və parlamentdə onu müzakirəyə çıxara bilərik. Və mən buradan elan edirəm ki, dəyərli tamaşaçılar, verilişimizi bəyənin, paylaşın, kanalımıza abunə olun ki, çox insanlara çatsın ki, kimin nə sualları var, göndərin və biz o suallara uyğun hansısa deputatdır, hərbi ekspertdir və onlara ünvanlayaq. Lazım olsa Milli Məclisdə müzakirəyə çıxardaq, lazım olsa. Yəni, bacardığımız qədər Səngər TV-nin tribunasından, efirindən bunu biz səsləndirə bilərik. Digər sual. Suallar çoxdur, zəylər çoxdur və bir də dəyərli tamaşaçılar bu yaxınlarda mənə haradasa bir insandan ötürü bir 5-6 tanıdığım, bildiyim bir nüfuzlu şəxslər zəyv vurub, ehtiyatlı olan zabitlər və bir neçə mesajlar gəlib bizim elektron adreslərimizə. Ötən 3-4 gün müddətində Mübariz Rzayevin ordu sıralarından tərxis olunması ilə bağlı bir ajataş yarandı. Əlbəttə, mən də buradan deyirəm ki, təəssüfləndim elə bir generalın ordu sıralarına getməyinə. Tək mən yox, bütün ordu. Amma mən keçən səfərdə efirdən dedim ki, yəni Mübariz Rzayevin ordu sıralarından tərxis olunması bir təzyiq deyildir. Yəni, buna gəlib demədilər ki, gedir yaz. Öz xoşu ilə, hətta bəzi mənbələrə görə, bəzi məlumatlara görə bir neçə dəfə raport yazıb ki, tərxis olunmaq istəyirəm, mən istəmirəm. İndi düzdür, yaxşı savadlı zabitdir, adı heç vaxt rüşvət qalmaqallarında hallanmayıbdir. Hər kəs də onu dəyərli bir zabit kimi xarakteriz edir. Amma ondan sonra mənə gələn mesajlar və şikayət, mən bunu deməyə borcluyam. Demək, orada Oruc Abdullayevin adı ilə bağlı bəzi sosial şəbəkələrdə məsələlər hallandı. Dəyərli izləyicilər, mənə haradasa bir 5-6 ehtiyatda olan zabitlər, haradasa bir onlarla mesaj gəlib ki, Aqil müəllim, sizdən xahiş edirik ki, efirinizdən bəzi iradlarımız var, onu tamaşaçılara çatdırasınız. İradlar da nədən ibarətdir?
Məsələn, sosial şəbəkələrdə son vaxtlar Oruc Abdullayevlə demək Nəcməddin Sadıqovun şəklini paylaşmaq və güya bu onun kadrıdır. Dəyərli izləyicilər, mənə gələn zəhərlərdən sonra mən özüm də araşdırmışam. Oruc Abdullayev Nəcməddin Sadıqovun qəzəbinə düçar olub və 4 pillə vəzifədən aşağı indirilibdir. Amma bu adam bütün bunlara baxmayaraq həmən vəzifədən işlə, yəni işinə görə kollektivdə tapdığı belə deyək də o tapdığı deyil, hardasa kollektivi ətrafında birləşdirdiyinə görə, verilən tapşırıqlar yerinə yetirdiyinə görə, yəni Müdafiə Nazirliyi rəhbərliyi tərəfindən yenidən vəzifəyə bərpa olunubdur və bugün Mübariz Rzayevin yerində odur. Dəyərli izləyicilərim, o şəkilə gəlincə, birinci Nəcməddin Sadıqov Ermənistan ordusunun qərargah rəisi olmayıb. Nəcməddin Sadıqov Azərbaycan Müdafiə Nazirliyinin qərargah rəisi olub. Demək o hər hansısa bir hərbi hissəyə gələndə onu hərbi hissənin komandiri qəbul eləyir, o qarşılayır. Yəni hərbi hissə komandiri olmadan onu tabor komandiri və ya da böyle komandiri qarşılamamalı ki. Yəni nə vaxtsa bunu şəkli olub, özdə mən baxmışam o şəkillərə. Şəkil bunlar qol boyun olub şəkil çəkdirməyiblər. Bunlar yeyib içən yerdə şəkil deyil. Nəcməddin Sadıqov Azərbaycan Silahlı Qüvvələrinin yenə deyirəm baş qərargah rəisi olubdur. Yəni onun bilirsiniz nətər zabit kimi indi nə qədər Azərbaycana xəyanət eləsə də hər kəs bilir. Mən heç vaxt onun haqqında yaxşı fikirdə olmamışam. Amma xəyanəti oldu ki, Cənab Ali Başkomandan tərəfindən vəzifədən götürüldü. Özəndən vaxt düz müharibə gedə-gedir. Yəni bilirsiniz indi bunu efirdən bəzi şeylər var, onu səsləndirmək olmur. Yəni bugün biz, yəni Cənab Ali Başkomandan arxayındır, bilir kimi hara təyin eləmək lazımdır, hara təyin eləmək lazım deyil. Cəzasız olanda dərhal yerində həll edilir və müharibə vaxtı saat basaat Cənab Ali Başkomandan nəzarət edirdi döyüş əməliyyatlarına. Bəli, müharibə gedə-gedə də Nəcməddin Sadıqovu vəzifədən çıxartdı. İndi ondan əvvəl bu hərbi hissələrə gedib, hərbi hissə komandirləri indi mətbuat orada şəkil çəkdirib. Nəcməddin Sadıqov tək ora gedib tək gəzən deyil ki, onun yanında bir korps komandiri olmalıdır, komandir briqada olmalıdır, kim olmalıdır. İndi ona görə yaxşı biz bütün hamının şəkillərini götürüb yayağını deyən ki, bu falan kəsin kadrıdır. Bilirsiniz, hər kəsi ittiham eləmək lazım deyil. Özür dilerim, mən araşdırma apardım. Oruz Abdullayev bütün korpuslarda xidmət eləyib. Və bu günlərdə Mübariz Rzayevin yerində onu əvəz eləyir. Və çoxları deyir ki, bəs Mübariz Rzayevlə konflikti olub. Amma mən sonra da öyrəndim ki, onun Mübariz Rzayevlə heç bir konflikti olmayıb. Münasibətləri daha da yaxşı olubdur. Yəni, onlarla bağlı konflikt deyil. Əlbəttə, Mübariz Rzayevin getmə səbəbi var. Öz xoşuna bu yaşda General Mayor o təcrübədən ordu bəhrələnə bilərdi, yaralana bilərdi. Amma o ordudan gedib, onda hansısa səbəbi var. Amma o səbəb Oruc Abdullayevlə bağlı deyil. Oruc Abdullayevin üstündə mən əziz tamaşaçılar, buradan sizə səslənirəm, getmək lazım deyil. Çünki bu günləri ərazilərimiz genişlənibdir. O 3-cü ordu korpusu ən böyük korpus və ən ağır şəraiti olan korpusdur. Orada en sayılı hərbi hissə var. Yəqin ki, bildiniz mən hansı hərbi hissəni deyirəm. Bütün daxili qoşunları toplayasan bir yerə, onu idarə eləmək asandır. Nəinki tək o Kəlbəcərdə olan bir dənə en sayılı hərbi hissəni idarə eləmək. Mən orada olmuşam, xidmətim orada keçibdi mənim. 6 aydan bir gün çıxır, günək çıxır. Yəni onları nəzərə almaq lazımdır. Bunun təminatı var, nə bilim, yemək təminatı var, odun təminatı var. Elə yerlər var, bilirsiniz, burdan asan görsəniz, Bakıdan, gəl Bakıdan topa tutağın. Bütün zabitləri tutağın topa, hamını tutağın. Qardaş, bir olmaz deyə, bir deyirsən ki, nə bilim, Kərim Vəliyevə qarşı, nə bilim, dil problemi var. İndi bunlar təhsil alıbdır, o dildə təhsil alıbdır. Kərim Vəliyev milli adamdır, Kərim Vəliyev rüşvət dadı hallanmayan adamdır, Kərim Vəliyev heç bir qruplaşmada adı hallanmayan adamdır. Yəni bilirsiniz də tərəfdə hamını əlimizə top tüfəng götürək dumağın, nə bilim, hər əlində bir silah var, Facebook səhifələri, nə bilim, statusları olmaz. Yəni o yenə də deyirəm, məsələn təzə təyin olunan adamdır, bütün korpuslarda xidmət eləyib, ərazini tanıyır, eləyir. İndi ona etimad göstərirlər ki, get orada xidmət elə. Heç bu xidmətə bismillah eləməmiş bütün sosial şəbəkələr başlayıb onun əleyhinə. Yəni bunu mənə
haradasa bir 6-7 zəng gəlibdir ehtiyatda olan zabitlərdən və mənə gələn o mesajlar var. Bizim Səngər TV nefinə gəlmişik, xahiş edir ki, buradan bir müraciət eləsin insanlara ki, yəni hər kəsi daşqalaq eləmək lazım deyil. Yəni bilirsiniz, təkcə o deyil, Oruc Abdullayev nədir? Siz bilirsiniz ki, Oruc Abdullayev ilə bağlı dedim, keçirəm. Hikmət Mirzəyev kimi sərkərdənin üstünə gəlirlər. Nə bilim, yalandan informasiya atırlar ki, hə, evindən uğurluq olub, bu qədər pul çıxıb. Yəni bu mesajdır da, bu pul Hikmət Mirzəyevin bu qədər pul olub. Yəni sizin güzəşt elədiyiniz, nə bilim, hörmət elədiyiniz, saygı ilə, belə deyək də, xatırladığınız General Mirzəyev XTQ. Yəni bu XTQ-nin adına Hikmət Mirzəyevə olan hücumdur. Bu, bütün bunlar nəinki bu zabitlərə. Bu, sən orduya olan hücum, dövlətçiliyə olan hücumdur. İlham Əliyevə qarşı olan, Cənab Ali Başkomandana olan hücumdur. Yəni bu günləri dövlət güvənir. Cənab Ali Başkomandan bu günlərdə o fikirdədir ki, yəni istənilən bir dövlətin qarşısına ordusu ilə çıxa bilər. Və İlham Əliyev heç vaxt xəsisli eləməyib ordunun formalaşması ilə bağlı. İstər silah sursat, istər təminat, heç vaxt xəsisli eləməyib. Məsələn, ən yaxşı silah Müdafiə Nazirliyində seçim qarşısında qalıblar ki, məsələn, bəlkə də bunu almaya onu alıq, amma Cənab Ali Başkomandan tapışırıq verib ki, ən müasir silahdan alın. Pul önəmli deyil. Önəmli Azərbaycan Respublikasının ərazi bütövlüyüdür, müdafiəsidir. Yəni, dəyərli izləyicilər, bununla bağlı biraz biz özümüz qorumalıyıq ordunu, özümüz qorumalıyıq qəhrəmanlarımızı. Yəni, bayaq dedim, məsələn, tərtər hadisələri var. Müdafiə Nazirliyində, nə bilim, Daxili İşlər Nazirliyində, hərbi prokurorluqda hər hansı bir hadisə baş verəcəksə, düzdür, gec də olsa onun qarşısı alınır. Yəni, bu günləri, belə deyək də, məsələn, bir hərbi hissə ilə bağlı bilirəm, yəni tamaşaçıları, bəzi insanın narahatlığını bilirəm. Amma orada təkcə Müdafiə Nazirliyi deyil, orada xidmət edən Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları var, orada onlar nəzarəti var, nə bilim, digər qurumlar var. Özü də bilirsiniz ki, Dövlət Təhlükəsizlik Nazirliyində o qədər milli, vətənpərvərli, qeyrətdə olanlar var. Yəni, tərtər hadisələri ilə bağlı şahidi oldunuz. Yəni, bugün və dəyərli tamaşaçılar, mənə redaksiyaya daxil olan zəylərdən nə ab-hava hiss olunuram. Elə bir mühit yaradırlar ki, ölkədə nəsə bir, belə də, yəni burada Azərbaycana xidmət edən insanlar yoxdur. Hamı kəyə işləyir. Biri Rusa işləyir, biri, nə bilim, Qərbə işləyir, biri Hara işləyir. Yox, elə deyil, qardaş, burada, yəni Azərbaycanda ola bilər xüsusi xidmət orqanlarda kimisə gətirib burada, bu kimi təbliğatı aparırlar ki, insanların beynini oyurlar. Və də sənin İlham Əliyev kimi bir prezidentin var, sən nəyə narahatsan? Sənin müharibədən çıxmış qəhrəmanların var, zabitlərin var. Sən onlara güvən, sən nədən narahatsan? Yəni, o əvvəlki dövr deyil, biri buradan bir pıq gələdi, hamı qaçacaq. O dövr deyil, qardaş, indi siz, valla, fəxr eləməyə dəyər ki, Azərbaycan nə qədər, yəni bir-birinə nəzarat, bütün sistemlər işləyir. İndi, məsələn, biz buradan tənqid edirik, məsələn, biri şəxsən mən bütün nazirliklərdə, harada negativ hadisələr var, tənqid eləmişəm. Tənqid eləmişəm, amma hamını tənqid eləmək olmur axı. Orada, yəni, belə çıxır ki, bu Azərbaycanda bir dənə məmur qalmadı. Yəni, elə hamısı pisdir və yaxşılar da var da. Yaxşılar çoxdur. Biz yəni, yaxşını qoşuruq pisə, pisi qoşuruq yaxşına. Və o tamaşaçı da baxanda fikirləşir ki, bu ölkədə yaşamağa dəyməz, çıxaq gedək başqa yerə. Yox, başqa yerə getdi, nə edəsən, düşmənə verəsən bu ölkəni. Yəni, zaman-zaman, tarix boyu Azərbaycanda belə problemlər olub, əziz tamaşaçılar. Dəyərli izləyicilər, bizə olan sualları, bizə ünvanladığınız məktubları, ünvanımız var, dedik, Səngər TV-nin e-mail adresi var, baxa bilərsiniz, telefon nömrəmiz var, elan edirəm, 077-739-48-48. Mən çox istəyərdim ki, sən Azərbaycan xalqı o qədər bir-birinə məhəbbətlə yanaşsın. Mülküsü də, hərbçisi də, müəllimi də, hər kəs. Valla, bizim xalqdan gözəl xalq yoxdur. Var, idarəçilikdə çatışmayanlar var, məmur vətəndaş münasibətlərində negativ hallar var, amma çalışırıq da, yəni aradan qaldıraq.
Yəni bax bir məktub olur, şikayətlər göndərsən Bakı şəhər baş prokuroruna, nə bilim Respublika prokuroruna ona, Dövlət Təhlükəsizlik Xidmətinə, Baxışlar Nazirliyinə, vallah reaksiya verirlər. Bax bizə efirimizə çıxır, şikayət eləyir kimsə və demirlər verməyin. Qadağa da qoymurlar. Var deyin, mətbuat xidmətləridir. Problem var deyin, çıxarın efirə. Biz də onunla bağlı bir tədbirlər görək. Vallahi bilmiyorum, hala indiye kadar yoktu, bilmiyorum. Belki bundan sonra qadağa ola olmaya. Yani ben onu bugüne kadar deyirəm. Sabah belki de hansısa bir elə mövzular verə bilərəm ki, ben de tənqidə tuş gələ bilərəm, hansısa bir məmur öz başına alanı qurban ola bilərəm. Ama ben indi deyirəm, ne kadar buradan biz fikirlər səsləndiririk, şəxsən mən. Bütün nazirliklər də baxır və əlaqam da var onların mətbuat xidmətindən. Baxırlar, deyirəm ki, baxın, tədbir görün və efir vasitəsilə də əgər məsələlər həll olunursa biz təşəkkürümüzü bildiririk. Olur, təşəkkürümüzü də eləyirik. Yəni də biz hamını qataq qabağımıza ki, bəs bu pis, o pis də olmadı axı. Biraz vətəndaş da sarsılır, insan da sarsılır, məmur da sarsılır. İndi bayaq mən dedim, indi düşüblər sosial şəbəkələrdə, o bayaq dedim o təzə yeni təyin olunmuş birləşmə komandiri Oruc Abdullayev, axı siz təzə gəlib ora yeni ərazili tanıyır, böyük bir yer. Yəni onun və Hikmət Mirzayevi dedim sizə. Hikmət Mirzayev, məsələn mən ötən dəfə efirdən dedim, Hikmət Mirzayev bütün şəkilləri onun müzakirə mövzusuydu, tədbirlərdən. Amma heç vaxt, hətta Müdafiə Nazirliyindəki tədbirlərdə, çıxışlarında belə o mikrofon qarşısına, efir, kamera qarşısına çıxmayıbdır. Amma nəsə çıxdı, çıxartdılar ki, çax ki çıxmıyor. Mən inanmıram ki, Hikmət Mirzayev o istəkdə ola ki, mən efir qarşısına çıxam. Hikmət Mirzayev, hər kəs ürəklərdə idi onun tablosu, portreti sallanmışdı. İndi də elədi, şükür Allah. Yəni, millət bilir, yəni heç kim onun haqqında deyilənlərə inanan deyil. Əgər deyirlərsə, onun bir evi var, millət deyir ki, bir yox ev 100 dənə, 1000 dənə onun evi olmalıdır. Deyirlər evindən göy 100.000, 200.000 pul oğuram. Deyirlər ki, onun 200 milyonu, 2 milyard da olsa halal xoş olsun. Ana südü kimi halal xoş olsun. Və indi biz nə tərdir? Bu qəhrəmanlar üstə gedək. Yaxşı, biz sadalayaq, o pis, bu pis olmaz. Yəni bu arzu olunan hal deyil. Dəyərli tamaşaçılar, mən sizinlə sağollaşıram. Nə suallarınız varsa bizim e-mail adresimizi elan elədim, var orada əlaqə telefonu elan elədim. Kanalımıza abunə olun, verilişlərimizi bəyənin, paylaşın və çox insanlar xəbərdar olsunlar. Sağ olun, növbəti görüşədək.